Salam, əl-vaxtınız xeyir. Kanalımızın dəyərli izləyiciləri, mən Səmir Rəfiyev hər birinizi salamlayıram. Bu günləri bildiyiniz kimi, e, Naxçıvan Muxtar Respublikasında ibtidai sinif müəllimlərinin növbəti, e, deyək ki, 1 il bundan qabaq sertifikasiya imtahanı olmuşdu və indi də hazırda kəsilən müəllimlərin və e, yaşları e, deyək ki, 5 il müddətində işləyən müəllimlərin təzədən sertifikasiya imtahanı mərhələsi başladı. İbtidai sinif müəllimləri üçün riyaziyyatdan bəzi sualların, bizə göndərilən sualların izahını verəcəm. Zəhmət olmasa kanalımıza dəstək olun ki, hər video izahlardan xəbərdar olasınız. Eyni zamanda sual formalarında ola bilər ki, rəqəm dəqiqliyi ola bilsin. İndi bəzi müəllimlərin yaddında qalan suallardır, bunlar hazırdır. Keçək birinci suala. Birinci sualımız belədir ki, 21 çörəyi hazırlamaq üçün 30 kq un lazım olarsa, 70 çörəyi hazırlamaq üçün neçə kq un lazımdır? Deməli, tənasüb quralıq. 21 çörəyi hazırlamaq üçün 30 kq un lazımdır. 70 çörəyi hazırlamaq üçün x kq un lazımdır. x də bərabərdir 30 * 70 / 21 və x-imiz də bərabər olacaq 100 kq-a. Demək, 70 e, çörəy hazırlamaq üçün 100 kq-m lazım olacaq. Cavabımız B variantı. Növbəti sualımız yaş məsələlərinə aid olan bir sualdır. Deyir ki, ata və üç övladın yaşları cəmi 52-dir. 5 ilindən sonra yaşları cəmi nəçə olar? Ata var və üç övlad var. Onların yaşları cəmi, hazırki yaşları cəmi 52-dir. 5 ildən sonra, demək ki, ata da 5 ilə artacaq, 3 övlad da 5-5 artacaq. 4 şəxs olduğuna görə 5-li vurarıq 4-ə, olacaq 20. Və 5 ildən sonra yaşları cəmi bizdən soruşurlarsa, nə necə 52-nin üzərinə gələcək 20-ni. Olacaq 72-yə. Cavabımız D variantı. Növbəti sualımız 3-cü e, sualdır. 3-cü sualda bizə deyir ki, beş ardıcıl cüt ədədin böyüyü ilə kiçiyinin fərqi nəcadır? Demək, beş ardıcıl cüt ədəd deyirsə, birinci ədəd x, növbəti ədəd x+2, növbəti ədədimiz x+4, x+6, x+ səçicis. Hər növbəti ədəd özündən əvvəlki ədəddən 2 vahid çoxdur. 1 2 3 4 5. Böyük ədədimiz x+8, kiçik ədədimiz x-dir. Demək, x+8-dən çıxsaq x-i qalacaq 8. Fərqi olacaq C variantı. Növbəti sualımız 4-cü e, sualdır. Deyər bir taxta parçasını 4 hissə ayırmaq üçün 6 dəqiqə zaman lazım olursa, 7 hissə ayırmaq üçün neçə dəqiqə lazım olacaq? Neçə dəqiqə zaman lazım olacaq? Deməli burada necə yazarıq? Əgər ki, 4 hissə deyirsə, 4-dən 1 çıxırıq, 3 kəsim olur. Biz taparıq ki, bir kəsmə nə qədər zaman xərcləyir? 6-nı bölər üçə 2 dəqiqə, bir kəsmə 2 dəqiqə zaman xərcləyəcək. O zaman 7 hissə deyirsə 7-dən 1-i çıxarıq, 6 kəsim. 6 kəsmə e, deməli hər bir kəsmə 2 dəqiqə zaman xərcləyirsə, 6-nı da 2-yə vuraraq 12 dəqiqə. Cavabımız D variantı. Növbəti sualımız 5-ci e, sualdır. Bu Çətənlikdə bu suallardan biri düşmüşdür. Deyir ki, 5-ə bölünən neçə üç rəqəmli ədəd var? Əgər ki biz 5-ə bölünən üç rəqəmli ədədlərin sayını tapmaq istəyiriksə, birinci bilməliyik ki, üç rəqəmlər hansılardır? 100-dən başlayır, 999-da bitir. Ən kiçiyini və ən böyüyünü tapmalıyıq. Birincisi 100 olacaq, növbəti 995 olacaq. Və sayını tapmaq üçün böyükdən 995-dən çıxarıq 100-ü bölərik 5-ə, üstünə də 1 gələrik. Bu da olacaq 180 ədəd. Cavabımız D variantı. Növbəti ədədimiz e, çənlə son məsələlərə aid olan bir sualdır. Deyir ki, 6-cı sualda 8-də 5 hissəsi su ilə dolu olan çənin kütləsi 53 kq-dır. Çənin yarısına qədər su ilə dolu olduqda isə 43 kq-dır. Boş çənin kütləsi neçə kiloqramdır? 8-də 5 hissəsi su ilə doludur. Bir də qabın öz kütləsidir, çənin öz kütləsi bərabərdir 53 kiloqramdır. E, sonra deyir ki, yarıya qədər, yəni 1/2 hissəsi dolu olanda üstünə də qabı gəlsən olur neçə kiloqram? 43 kiloqram. Və tərəf-tərəfə çıxsaq 8/5-dən -də, də çıxarıq 1/2-ni, 53-dən də çıxarıq 43-ü. Deməli, olacaq 8/5-lə -də 1/2-nin üçün biz taparıq 8, 5-dən çıxarıq 4-ü. Su bərabərdir 10. 8-də 1 hissəsi 10 olan ədədi tapırıq. Su oldu. 8-i də 10-a vuranda 80. Suyu tapdıq 80. Qabın kütləsini bizdən soruşursa, bu tənin yerində yaza bilərik. 80-in 1/2-i olacaq 40 kq. 40-un üstünə qabı gəlsə olur 43 kq. Deməli, qabın boş qabın kütləsi, boş qabın kütləsi 3 kq-dır. Keçək növbəti sualımıza. Deyər ata Atayla oğlun yaşları cəmi 40-dır. Ata ilə ananın yaşları cəmi 55, ana ilə oğlun yaşları cəmi isə 35-dir. Onların üçünün birlikdə yaşları cəmi neçədir? Bu tiplərdə nə edirik? Ata üzərinə gəl oğul = 40 yaş. Ata üzərinə gəl ana = 55 yaş. Bir də deyir ki, ana ilə oğul, ana + oğul = 35 yaş. Bu tiplərdə bunların yaşlarını cəmin topluyuruq, yəni 40 + 55 + 35. Eləcə 130. Və həmin o 130-u biz bölərik, 130 bölünsün 2-yə. 65 yaş. Bunların üçünün birlikdə yaşları cəmi olacaq 65 il. Cavabımız B variantı. Sonra növbəti sualımız yuvarlaqlaşdırma ilə bağlı olan bir sualdır. Deyir ki, 8-ci sualda 100-lüklərə qədər yuvarlaqlaşdırdıqda 4700-ə alınan ən kiçiyədənin rəqəmlər cəmini tapın. Rəjər ki, biz bilirik ki, yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda e, istə hər hansı bir ədədi deyirsə, yüzlüklərə qədər kiçik tapmaq üçün 50 çıxırıq, böyük tapmaq üçün 49 gəlir. Bu da olacaq 4-ün 650. Və bunun rəqəmləri cəmini bizdən soruşur. 4 + 6 + 5 + 0. 15 Tamamımız D variantı. Növbəti sualımız 9-cu sualdır. Deyir ki, bir yarışmada 1500 metrlik məsafəni uyğun olaraq Emil 14, 1420, Kənan 1460, Orxan 1410, Əli isə 1408, Vəli isə 1445 metr. Deməli Emil var, Kənan var, Orxan, Əli bəli. Məsafəni qaçmışdılar. İştirakçıların qarşı-çıxış məsafəsini yüzlüklərə qədər yuvarlaqlaşdırdıqda kim qalib olar? Gəlin baxaq. E, deməli Emil Emil 1420. Kənan 1460. Sonra Orxan 1410 alə 1408 və əli isə 1445 baxaq görə bu ədədlərin hansını biz yuvarlaqlaşdırsaq 1500 alınar deməli yüzlüklərə qədər deyirsə 4-dən sonra 2 gəlir artım vermir bu qalıb olan məsələdir Kənan 1460dursa, 4-dən sonra 6 gəldiyinə görə 6m verir. Olacaq 1500. 1500. Cavabımız ilə Kənan olacaq. O birslərinə baxam. 1410 burada 1 gəlib, burada 0 gəlib, burada da 4 gəlib. Artım verilməyəcək. Yəni oyunun qalibi Kənan olacaq. Növbət sualımız 10-cu sualdır. Kvadratın tərəfi 38 sm-dir. N-i kvadratın tərəfinə bərabər uzunluğu isə bundan 3 sm olan kvadratın e, düzbucaqlının perimetrinə tapın. Deməli, düzbucaqlının perimetrini tapmaq üçün demək, kvadratın tərəfi burada e, 38 olduğu bir önəm kəsb etmir. Əsas e, bunu bilməliyik ki, bir düzbucaqlı çəkək. Eni 38-dir, uzunluğu bundan 3 sm çox olan. Oldu, uzunluğu 3 sm çoxdusa 41. İndi bunun perimetrini tapmaq üçün P bərabərdir A + B vurulsun 2 düsturundan istifadə eləyəcəyəm. Yəni 38 + 41 vurulsun 2. 38-in üstünə 41 gəlib 2-yə vuracağıq. Perimetr olacaq 158 sm. Cavabımız B var. B variantı. Növbəti sualımız 11-ci sualdır. 11-ci sualda bizə nə deyir? Deyir ki, bərabər yanlı bərabər yanlı üçbucağın bir tərəfi 3 sm-dir. Digər tərəfi isə 5 sm-dir bərabər yanlıqdırsa demək bu tərəfinə bu tərəf bərabərdir. Bərabər yanlıq üçbucaqın bir tərəfi 3 santimetrdir, digər tərəfi 5 santimetr olarsa, bu üçbucağın üçüncü tərəfi ən çox neçə olar? Burda ən çox olması demək bir tərəf 5düsə, bura 3düsə. Növbəti bu tərəfdə 5 santimetr olacaq. Əgər ki müxtəlif tərəfli üçbucaq versəydi bizə, bərabər yanlıq sözünün işarətməsi idi orada. O zaman ən çox olması üçün 5-dən 5-in üstünə 3 gəlib 1 çıxardıq. Amma bu şərtdə biz elə cavabı 5 götürə bilərik. Növbəti sualımız 12-ci sualdır. 12-ci sualda deyir ki, iki natural ədədin hasili 50-dir. Yəni a * b-nin hasili 50-dir. Bu ədədlərin cəmi ən az neçə ola bilər? Görək natural ədədlərdən hansıları bizə nömrədə də hasilini 50 verə bilər. 5 ilə 10-un hasili 50 verə bilər. Natural ədədlərdən söhbət gedir. Demə 5-in üstünə gələ bilər 10, olacaq 15. Cavabımız B variantı. Növbəti sualımız ədədi ortaya aid olan bir sualdır. Deyir ki, ədədi ortası 37 olan 6 ədədim hansı ədədi silmək lazımdır ki, ədəddən hansı ədədi silmək lazımdır ki, ədədi orta 32 olsun. Demə 6 dənə ədədimiz var. Bunun ədədi ortası 37 idi. Vurduq elədi 222. 1 e, ədəd silsək, yəni 6-dan 1 silirik, qalır 5 ədəd. Bunun da ədədi ortası nəçi olur? 32 olur. 5 vurulsun 32. 5 də 32-yə vurduqda 160 eləyir. 222-dən çıxırsan 160-ı tamamız olur 62. Deməli, hansı ədəd imiş? 62 ədədi imiş. Cavabımız B variantı. Növbəti sual tipləri gəldikcə paylaşacağam. Zəhmət olmasa kanala abunə olun ki, hər video izahlarından xəbərdar olasınız.